Selamünaleyküm. Selam. Dünən mən sizdən telefon almışam, xarab çıxıb. Yox, xanım. Nə yox, nə yox? Demək istəyirsiniz ki, mən adi satıcıyam. Gedim şikayətimi müdür eləyim, hə? Onu demək istəyirsən? Yox, mən elə bir söz demək istəmirdim, hə? Nə yox, cəmat əziyyətlə, zülümlə pul qazanır ki, gəlsin sizdən xarab telefon alsın, hə? Ay xanım, xahiş edirəm. Nə xanım? İstir xanım olsun, istir kişi olsun. Mən zəhmətsiz cəmatla. Ha, bir imkan ver danışım da. Mən burada işləmirəm, girmişəm kontrol almağa, mən meyvə satıram. Meyvə satırsın? O günlərim səndən kartı almışam. Kartımın içi xarab çıxır. Hayda da siz niyə belə eləyirsiniz?